Xəlovlar ailəsində isə 3 igid qəhrəmanımız vətən uğruna gedən döyüşlərdə əsl qəhrəmanlıq göstəriblər. Gəlin daha ətraflı sujetdən xəbər alaq. Əskərlik xidmətinə də gedəndə çox sevinə-sevinə getdi. Dedi, mən inşallah gedib torpaqlarımızı alıb gələcəyəm. Sevincidirlər, həm də qürur duyurlar. Çünki onların da qəhrəmanları var. Xəlilovlar ailəsindən 3 nəfər çiyin-çiyinə vuruşub, şücaət göstərib vətən uğrunda gedən döyüşlərdə. Hazırda 2 qardaş vətənə xidmət edir. Ailənin ən kiçiyi yaralanaraq qazi olub döyüşlərdə. Kiçik yaşlarından daim torpaqlarımızı düşməndən azad edəcəyəm deyən Şamonun hərbi xidməti vətən müharibəsinə təsadüf edir. Arzusunun reallaşdığı zaman olur həmin vaxtlar. Silaha sarılaraq döyüşlərə qatılır ilk gündən. Hər adam hərbi deyil, 2 əmi ilə bir cəbhədə çiyin-çiyinə. 44 günlük müharibədə eyni cəbhələrdə, eyni amal uğrunda vuruşmaq. Komanda gəldik döyüşdə artıq. Biz də çox sevindik. Hamımız ürəklə getdik, döyüşdük. Ağdər istiqamətində döyüşmüşük. Suqovşan istiqamətində. Suqovşan tərəfi almışıq, işğaldan azad etmişik. Tərtər rayonunun Qapanlı kəndində gedən döyüşlərdə yaralansa da, o silahı yerə qoymur. Şunu itirənə dək mübarizəsini davam etdirən Şamo 3 gün koma vəziyyətində olur. Yaralandım və mənə dedilər, səni təxliyə edirik. Etiraz elədim, ona bax, yaralı olmağıma baxmayaq döyüşdüm. Sağ olsun, bizim mərdə oğullarımız var idi, onlar da yaralı olmağına baxmadan döyüşdü. Qazimizin atası deyir ki, oğlunun döyüşlərə qatılmasından xəbəri olmayıb. Oğlunun qəhrəmanlığını eşidəndə isə qürur hissi yaşayıb. Bir ata kimi fəxr edirəm ki, mənim oğlum da bu döyüşlərdə iştirak edib, qəhrəmanlığı göstərib, yaralanıb. 3 gün komada olub, bundan bizim xəbərimiz olmayıb. Yəni ki, o qəhrəmanlığın göstərdiyi anda biz bilməmişik, həqiqətən bu döyüşdə olub. Bizə bildirib ki, mən arxa cəbhədəyəm. Son anda biz qospitalda olduğu müddətdə bilmişik ki, bizim oğlumuz orada yara alıb, bizə də alıb. Ailədə sevincinin həddi hüdudu olmayanlardan biri də Ağbirçək anamızdır. Çünki belə igidlər, vətənpərvərlər yetişdirib vətən üçün. Övladlarım da 2 oğlum cəbhədə olub. Biri müddətdən artıq xidmətləyən çovuşdur, indi də xidməti yerindədir. Bir oğlum da müharibə başlayandan mənim balaca qardaşım oğlu vuruşur, mən burada otura bilmərəm deyib, gidib könüllü olaraq ərzə yazdı, heç evə demədi. Bir də döyüşərkən biz bilmişik ki, o döyüşlərdədir, o torpaqlarımızı alınmağında iştirak edir. İki bacının yeganə qardaşı olan Şamonun bacıları qardaşlarının tezliklə sağlamlığına qovuşmasını arzulayırlar. Qardaşım yəni həmişə deyirdi ki, mən inşallah əskərliyə gedəndə gedib torpaqları alıb gələcəm. Şükürlər olsun ki, əmlərim də sağ-salamatdır, qardaşım da düz yaralansa da yəni sağ-salamat yanımızdadır. İnşallah tezliklə öz sağlamlığına qovuşar. Qeyd edək ki, Şamonun hazırda ayağında 4 ədəd qəlpə qalıb. Qazimizin ən böyük arzusu isə tezliklə sağalıb hərbi xidmətə geri dönməkdir.